Daha bir şəhid qardaşı olmaq necə bir hissdir? Şəhid qardaşı olmaq məsuliyyətli bir hissdir. Yəni bizim artıq asikə hərəkət eləməyimiz bizim artıq şəhidin də adı üstümüzdə gedir. Ona görə biraz da məsuliyyətli olmalıyıq. Yeri gəlsək, xırda səhv eləməyə də ixtiyarımız yoxdur. Çünki bizim elədiyimiz hər bir hərəkət nümunəvi sayılmalıdır. Ona görə də çalışıb maksimum hərəkətlərimizə, danışığımıza diqqət yetirməliyik ki, onsuz da biz qanun tərəfdarı olmuşuq həmişə, ailə olaraq. Tərbiyəmiz də zaten qanundan kənara çıxmağa bizə icazə verməyib. Yəni bunu tanıyan bilən qonum, qonşu, qohum-əqraba da təsdiqləyər. Qardaşımın yaşayış tərzi də ki, artıq ictimailəşib. Öz ölümü ilə də təsdiqlədi ki, bizim ailə olaraq istiqamətimiz necədir. Yəni bu yolu davam etdiririk, biraz da məsuliyyətimiz artıq olacaq bundan sonra. Şəhid qardaş olaraq mənim hisslərim bu qədər. Generalın şəhid olması xəbəri bütün ölkəni, həm də ölkə sərhədlərini də açdı bu xəbər. Siz birinci dəfə işləməsə necə təsir elədi? Məsələn, qardaşınız şəhid olub. Birinci dəfə bax, birinci elə qardaş itkisi hamı üçün ağır təsir eləyir. Sonra bu xəbərin belə yayılmağı, ölkə hüdudlarından kənara çıxmağı, kənardan oran dəstəklər bizim bu ağrımızı, acımızı biraz yüngülləşdirdi. Biz də ona qədər dərk eləmirdik ki, bu insan nə işlər görür. Təvəzzükar bir insan idi, heç vaxt elədiyi işləri müzakirə eləməzdi, danışmazdı, sadəliyindən irəli gəlirdi. Biz də adi bir həyat tərzimizi sürən adamlar idi. Ancaq sadə bir adam üçün, istənilən bir adam üçün qardaş itkisi nədir? Hamı bilər onu, mən bilən. Bir anlığa hər kəs təsəvvür eləsin ki, qardaşı bir gün yoxdur, bir gün xəbər verirlər ki, qardaşı yoxdur. Kim necə qəbul edir? Biz də elə qəbul eləmişdik. Ancaq ard-arda gələn xəbərlər, onun gördüyü işlər barədə danışıldıqca biz də dərk elədik ki, yox, sadə bir insan olmayıb, fərqli bir insan olub, seçilmiş bir insan olub. O da bizim biraz ağrımızı, acımızı azaldırdı. Belə xəbərlər eşidirdik ki, insanın ağrısını, acısını azalda bilirmiş. Belə birinci dəfə eşidəndə də hamı kimi biz də itkə, mən bilən heç kim sevinməz. Qardaş itkisinə də, torpaq itkisinə də, hətta xırda bir sevimli əşyasının itkisinə də adam məyus olur. Bir də ola ki, qardaş itkisi, necə qardaş olduğunda özünüz tək mənə yox, mən bilən hamıya qardaş kimi olub. Bunda... Siz, məsələn, bu yaxınlarda və yaxud istər bugün olsun, istər dünən olsun, şəhidin məzarını ziyarət edə bilmirsiniz mi? Yəni, gedirsiniz mi? Biz axırıncı dəfə ziyarət eləmişik keçən həftənin cümə günü. Ziyarət etmiş, yəni belə çox yox, ailə üzvlərimizlə bir yerdə, bir də bir yaxın dostu olub onun, onunla bir yerdə ziyarət etmişdik. Səhər biraz tezdən getmişdik, yəni orada da işlər gedir, biraz maneçiliyə olmasın. Getdik, ziyarət elədik, bəli. Bu, bir çoxlar qeyd edirlər ki, kənar şəxslər buraxılmır, nə bilim, ailə üzvləri buraxılmır, amma siz yəni, özünüz ziyarət edə bilirsiniz də əsas? Bəli, biz ailə olaraq ailə üzvləri ziyarət edə bilirik. Belə, orada təmir tikinti işləri getməsi ilə əlaqədar ola bilsin, kənar şəxsləri buraxmazlar. Ancaq mən onları da kənar şəxs saymıram, onlar da öz istəyi ilə gəlib ora, ürək sevgisi ilə gəlibsə, mən bilən orada bir kənar şəxsi yoxdur. Hamı onu öz oğlu sayır, öz qardaşı sayır, öz əmisi sayır, öz dayısı sayır. O, kənar insan ola bilməz heç kim üçün orada. Azərbaycan onsuz da böyük bir dövlət deyil.
hamı burada bir-birinə mehriban yaşayır. Mən bilən ziyarətə gələnləri də biz necə ki bugünkü ağır acılı günlərimizdə cəmaət evimizdə gələnin hamısını qarşılamağa məcburuq. O cür də ziyarət də. Yəqin ki biraz təmir tikinti işləri qutardıqdan sonra cəmaəti də ziyarətə buraxarlar. Yəni yalandır bu məlumat ki ailə üzvlərini ziyarətə buraxmırlar. Biz neçə dəfə ziyarətə getmişiksə, hamısında da ziyarət eləyə bilmişik. Ailə üzvləri olaraq biz ziyarət eləmişik. Ancaq kimsə bizim adımızdan istifadə edib, deyə bilməz ki, ailə üzvlərinə razılaşdırılıb ki, ora kimsə bıraxılmasın. Ailə üzvü olaraq mən, şəxsən Həşimov İlham İsrailoğlu, Həşimov Poladın qardaşı, biz belə bir şey deməmişik. Kimsə bu addan istifadə eləyirsə, buyursun, cavabını da versin. Yəni, şəxsən biz, mən bilən İlqar Mirzəyevin ailəsi də belə bir şeyə qol atmaz ki, kimsə ora ziyarət etməsin. Ancaq ola bilər ki, belə bir şey təmir tikinti işləri ilə əlaqədar, abadlaşdırma işlərlə əlaqədar orada işlər gedir. O məqsədlə biraz məhdudlaşdıra bilərlər. Ona biz qarışa bilmərik. Ancaq... İstəyərdim Polad Həşimovun, generalımızın biraz uşaqlığından danışınsınız. Məsələn, necə idi? Məsələn, uşaq olur, dəcəl olur, uşaq olur, sakit olur. Dəcəl uşaq olub uşaqlıqda. 2 yaş fərqimiz olub. O məndən böyüdü 2 yaş. Mən onun ardınca getmişəm də həmişə. Baxçaya da getmişik bir yerdə. Eyni məktəbləri oxumuşuq. Yəni, onun bir səhvindən onu danlayanda mən özümə hərəkətlərimdə dəyişiklik eləmişəm ki, yəni bu səhvdir, bu düzdür. O yenə də mən üçün cığır açıb, yol açıb, belə bir dəcəllikləri olub. Onun dəcəlliklərinə görə də danlanan vaxtı da olub. Ondan da baxıb mən nəticə çıxartmışam. Ona görə mən üçün bir yol açan bir insan kimi olub. Onu kölgəsindən istifadə eləmişəm, yəni bunu dana bilmərəm. Yəhan bəy, sosial şəbəkələrdə bax, bir xeyli dezinformasiyalar yayılır, bir xeyli məlumatlar əks olunur və yayılan məlumatlarından biri budur ki, cənab general daxil olmaqdan digər şəhidlərimizin ya koordinatları satılıb, ya bu kimi informasiyalar yayılır. Məsələn, sizin fikriniz yəni bu olarmı? Biz bu barədə bir söz deyə bilmərik. İstintaq qrupu yaradılıb, bu məsələlər araşdırılır. Yəni, istintaq qrupu öz yekun qərarını verəndən sonra biz də baxarıq, nəyəsə bir nəticəyə gələrik, nəyəsə bir söz deyərik. Ancaq mən bilən bizim ailə üzvlərindən kimsə də səsli yazısı yoxdur ki, kimisə ittiham eləsin, kimisə günahlandırsın. Bunu zaman göstərər kimin günahkar olduğunu. Tarix ən yaxşı mühakiməsidir. Bəlkə də bizim ömrümüzə çatar, bəlkə də çatmaz, nə vaxtsa araşdırırlar, onu da deyə bilmərik. Ancaq bugünkü gündə biz hələ ki əlimizdə elə bir dəlil, sübut yoxdur ki, kimisə ittiham eləyək, nəyisə bir iddia irəli sürək. Yəni, kiməsə də bu barədə bir səsli yazılı əllərində heç kimi mən bilən əsas yoxdur ki, çıxsın göstərsin ki, ailə üzvləri belə dedi, ailə üzvləri belə ittiham elədi. Belə bir şey yoxdur. Yəni, kimsə gedib nəyisə yazırsa, onu da bizim adımızdan istifadə eləyirsə, bayaq dediyim kimi, o məzarlığın ziyarət olunmasında olduğu kimi, bunu da geçsinlər, aidiyyatı qurumlar araşdırsınlar. Yalan məlumat olarsa, kim yayıbsa məlumatı o da cəzalandırılsın. O da yerinə qoyulsun. Şəhidimizin dəfnindən sonra, yəni dövlət qurumlarına maraqlanan oldu mu, gəlib gedənlər oldu mu? Gəliblər, bəli, ailənin işlərinə, çətinliyinə maraqlanıblar. Mən biləm, bu tək bizim ailəyə görə yox, Poladın ailəsi, bu hamıya görə olmalıdır. Bu, bütün şəhid ailələrinə göstərilən qayğıdır, olmalıdır da. Göstərilib, yəni gələndə də gördünüz ki, o binanın abadlaşdırılması, təmir işləri gedir. Sağ olsunlar, yəni bu neçə ildə olmamışdı belə bir şey. Yəni bu bina 77-ci ildə təhvil verilmiş binadır, böyüdüyü həyətdir, evdir. Yəni, onun qeydiyyatı da bu evədir. Sağ olsunlar, yenə ölümündən sonra da varsa, yenə də əl gəzdirirlərsə, təmir eləyirlərsə, biz nə deyə bilərik? Sağ olsunlar. Kimlərsə orada
əziyyət çəkir. Biz heç kimin əziyyətini itirə bilmərik. Yəni, yayın bu isti günlərində orada insan əziyyət çəkir. O əziyyəti itirmiş olarıq biz desək ki, yox, belədir. Yəni, yolda gedəndə şəhidimizin şəkillərini, yəqin ki, avtomobillərin üzərində, binaların üzərində görürsünüz, sosial şəbəkələrdə görürsünüz. Sizə necə təsir edir? Qabaqcı o reklam lövhələrində də görürük. Sumqayıt şəhərinin o girişində onu böyük bir şəkilin vurublar. Maşınlarda görürük. Qürur verici hissdir. Həm də ki, biraz da bizim yaramıza su səpmiş kimi olur. Biraz da bugünkü acımızı paylaşmış kimi çıxır. Təşəkkür edirəm hər kəsə. Bu, cavanların yaşayış tərzində, həyat tərzində mən bilən bir dönüş kimi bir şeydir. Bunu sağ olsunlar. Yəni, Milli Qəhrəman Mübariz İbrahimovun hadisəsindən sonra da millət göstərdi bunu, xalqımız göstərdi o sevgisin. Yəni, bu şəhidlərimizdə də, həminki qaydada, bu da onu göstərir ki, xalq dəyər verməyi bacarır xalq olaraq. Yəni, gənclər... Bu dəyəri də saxlamaq lazımdır. Yəni, gənclərə tövsiyəniz nədir? Gənclərə tövsiyəm, mən tövsiyəm odur ki, yəni, 18 yaş tamam olur, artıq yetkinlik yaşa çatmış sayılırlar. Hərbi xidmətə gedirlər. Gedirlər hərbi xidmətə həm boyun qaçırmasınlar, həm də gedib layiqincə xidmətlərin başa vursunlar. Başqa gənclərə ola bilər müxtəlif səbəblərdən getməyə də bilər. O demək deyil ki, kimsə bu məsuliyyətdən azaddır. Bu hamının boynunda, bu ölkədə yaşayırsa, əskərliyə gedən də, getməyən də, hamı məsuliyyətini daşıyır öz hərəkətləri ilə. Əlbəttə ki, sözümüz çatan adamlara aiddir. Onun içində naxələflər də olur. Onlara mənim heç bir sözüm yoxdur. Naxələf elə naxələf olaraq da qalır. Ancaq bu hadisədən sonra görsəndir ki, xalqın əksər hissəsi, əsasən də gənclər, dəyər verməyi bacaran gənclərdir. Yeganə olaraq gənclərə düzgün istiqamət lazımdır.